Müdafiye Nazirliyinin 3 generalı vəzifəsindən azad olunub. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin baş qərargah rəisinin birinci muavini General-Leytenant Zahid Hüseynov, Nazirliyin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi, Şəxsi Heyət Baş İdarəsi rəisinin muavini General-Mayor Rəsim Əliyev, Naxçıvan Əlahiddə Ümum Qoşun Ordu Komandanlığının Təşkilat İnspeksiya rəisi General-Mayor Lənkəran Əliyev təqaüdə göndərilib. Müdafiye Nazirliyindən APAR'ın sorğusuna cavab olaraq bildirilib ki, General-Leytenant Zahid Hüseynov, General-Mayor Rasim Əliyev və General-Mayor Lənkəran Əliyev yaşa görə ehtiyata buraxılıblar.